Ölkəmizdə texniki bitkilərlə yanaşı yemçiliyin inkişafına da böyük diqqət yetirilir. İlbəyil yem bazasının mükəmməlləşməsi heyvandarlığın inkişafına böyük təkan verir. Bu məqsədlə hər il Salyan rayonunda da yeni yonca sahələri salınır. Yem istehsalına da böyük önəm verən Salyanlı fermerlər hər yonca biçinində yaxşı gəlir əldə edirlər. Yemçiliklə məşğul olmaq fermerlərin həm güzəranına müsbət təsir edir, həm də heyvan təsərrüfatlarının genişlənməsinə səbəb olur. Mənim 4 hektar sahəm var. Keçən il yömcəkmişəm, bu il də davam edir. İnşallah biçəcəm, yığacam, götürəcəm. Qazanc mənbəyimdir. Yaxşı qulluq göstərirlərsə yömcə sahəsinə hər hektardan 350, 400 və yaxşı hallarda 450-yə qədər ot bağlaması verə bilər. Bu keyfiyyəti göstərə bilərsə, təbii ki, bazarda ot bağlamasının qiyməti də düşər və bunun sayəsində Heyvandarlıq inkişaf edir və ət məhsullarında uzullaşa bilər. Hazırda rayonun yonca sahələrində suvarma işləri davam edir. Bildirək ki, Salyanda bu ilki təsərrüfat mövsümü üçün yeni yonca sahələri də salınıb. 2023-cü təsərrüfat ilində Salyan rayonunda 17187 hektar sahədə yonca bitkisi əkilmiş. Bunun 1905 hektarı cari ildə əkilən yoncaların payına düşür. Hal-hazırda yonca sahələrində vegetasiya suvarmaları e, fermerlər tərəfindən aparılır. Yaxın zamanda e, yonca sahələrində, təzə yonca sahələrində birinci biçim prosesi başlanacaqdır. Qeyd edək ki, yem bazasının gücləndirilməsi məqsədi ilə əçlən yonca bitkisi rayonun əsasən Ərəbqardaşbəyli, Beştallı, Kürqaraqaçlı, Şorsulu, Daikənd, Qızlağaç kəndlərində bəcərilir. Fermerlər iqlim şəraitinə uyğun olaraq yoncanın Qızlağaç sortunun əkininə daha çox üstünlük verirlər. Əyyub Türçay Kürçəli Məmmədov Salyan